Delimitasiyanın Ermənistanın iddia etdiyi xəritə əsasında aparılması heç bir məntiqə sığmır. Bu, Xarici İşlər Nazirliyinin ötən gün Ermənistanın baş naziri Nikol Paşinyanın mediaya müsahibəsi zamanı səsləndirdiyi iddialara dair şərhində bildirilib. Qeyd olunub ki, ərazi bütövlüyünə hörmətin və delimitasiyanın hər hansı bir kvadrat kilometrlə ölçülməsi və ya hər iki tərəfdən indiyə qədər təsdiq olunmamış xəritə əsasında müəyyən edilməsi təcrübəsinin mövcud olmadığı bir şəraitdə Ermənistan baş nazirinin yenidən bu məsələlərə istinad etməsi təəccüblüdür. Lakin Ermənistan hökumətinin analoji ritorikalarla gündəmə gəlməsi isə təəccüblü deyil. Bəs hər dəfə özünün qeyri-adekvat açıqlamaları ilə hamını dırnaqarası heyrətləndirən Ermənistanın baş naziri nə deyib? Nikol Paşinyan Ermənistanın ictimai televiziyasına son müsahibəsində yenə bir neçə ziddiyyətli açıqlamalar verib. Onlardan birində bildirib ki, Azərbaycanla Ermənistan arasında demarkasiya və delimitasiya prosesində 1975-ci ilin xəritələrinə istinad edilməlidir. Təəssüflər olsun ki, Ermənistan rəhbərliyi, Ermənistan müxalifəti yenə də hansısa SSRİ xəritələrinə istinad edirlər. 1975-in, 1976-cı ilin sənədlərinə və xəritələrinə istinad edirlər. Hərçənd ki, 1970-ci illərdə heç bir SSRİ-nin demək Müdafiə Nazirliyi Ginştabında tamamilə Azərbaycan və Ermənistan sərhədlərinin bütün xəttlərindəki delimitasiya və demarkasiyaya bağlı sənəd yoxdur. 1960-cı illərin sonlarında o zaman Müdafiə Nazirliyi Genişlaba tapşırmışdı, amma Genişlabın özü məsələni axıra kimi bitirə bilməmişdi. Deməli, Azərbaycan SSRİ və Ermənistan SSRİ arasında məlum olduğu kimi həmin o sərhəd delimitasiya və demarkasiyanın olmaması Nikol Paşinyan istinad etdiyi kimi 1970-ci il xəritələrinə istinad etməyi qeyri-rasional edir. Niyə o 1970-ci illərdən, 1980-ci illərdən danışır? Ona görə ki, çox yaxşı bilir ki, Nikol Paşinyan elə əgər SSRİ-dən, SSRİ Müdafiə Nazirliyinin xəritələrindən gedirsə söhbət, 1920-ci ildə, 1921-ci ildə bu sərhədlərdə Ermənistan SSRİ adlı dövlət yox idi. Görünür, Ermənistanın baş naziri bəzi tarixi faktlardan xəbərsizdir. Çünki onun bəhs etdiyi 1975-ci il xəritələri de-facto ləğv edilib. 1977-ci ildə keçmiş SSRİ-nin yeni konstitusiyası qəbul ediləndə müvafiq təşkilatlara xəritələrin dəqiqləşməsi ilə bağlı tapşırıqlar verilib. Bununla da keçmiş SSRİ-də təmsil olunan müttəfiq respublikaların sərhədləri yenidən müəyyənləşib. Həmin tarixdən sonra yeni xəritələr tərtib edilib. Ona görə də 1975-ci il sərhədləri və o dövrə aid xəritələr artıq mövcud deyil. Bunu dəfələrlə Ermənistan kütləvi informasiya vasitələrində erməni kartoqrafı Ruben Qalçıyan da etiraf edib. O qeyd edib ki, əgər Paşinyan 1973-81-ci illərdə yayımlanan xəritələrə istinad edirsə, o halda Ermənistan-Gürcüstan dövlətlər arası yolun keçdiyi Qazaxın 7 və Naxçıvanın Kərki kəndi Ermənistanın 29,8000 kvadrat kilometr ərazisinə daxil deyil. Bundan başqa, həmin xəritələrdə Gorus-Qafan yolunun bir hissəsi də Azərbaycanın ərazisindən keçməlidir ki, artıq Azərbaycan həmin yola nəzarəti bərpa edib. Qarabağla bağlı məsələyə gəldikdə isə, bütün xəritələrdə Qarabağ həmişə Azərbaycanın ərazisi olub, deyə erməni kartoqraf bildirib.